Jordaniyanın nüfuzlu Ora News portalında Şuşa haqqında məqalələr yayımlanıb. Yazılarda Mədəniyyət paytaxtı və Qafqazın incisi Şuşa şəhərinin tarixindən, onun dünyaya bəxş etdiyi görkəmli ədib və bəstəkarlardan bəhs olunur. Qeyd edilir ki, təkcə 19-cu əsrdə 95 şair, 22 musiqiçi, 38 müğənnə, 5 astronom alim, 18 heykəltəraş və 16 tanınmış həkimin yurt yeri olan bu qədim şəhər regionda elm, mədəniyyət və təhsil mərkəzi kimi tanınıb. Məqalədə böyük fransız yazıçısı Aleksandr Dumanın Qara Qaxanının qızı, görkəmli şair Xuşidbanın Natavanla görüşü, 2016-cı ildə Belçikanın Waterloo şəhərində Natavan abidəsinin açılışı barədə də məlumat verilir. Həmçinin Qara Bağda abidələrə qarşı vandallıq edən ermənlərin bu heykələ bağlı törəttikləri təxribatlar ərəb oxucularının diqqətinə çatdırılır. Şuşada hazırda mötəbər beynəlxalq tədbirlərin keçirildiyi də xatırlanır.